Sahipsiz heyvanlar çoxdur. Bəzən xüsusən sahipsiz itlərin hücumları ilə bağlı xəbərlər də yayılır. Kim bilir, bəlkə də sahipsiz heyvanlar ac qaldığı üçün insanlara hücum eləyir. Heyvan saxlayanlar onların qayğısına necə lazımsa qalır, amma bütün heyvanlar bu qədər şanslı olmur. Sahipsiz heyvanlarla bağlı önəmli bir layihədən danışacağıq. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Sahipsiz Heyvanların Bəslənmə Köşkü adlı pilot layihəyə start verib. Əgər sahibsiz qalan heyvanlara qida yardım etmək istəyiriksə, həmin bu gördüyünüz aparata sadəcə 40 qəpik atmaq qida əldə etmək mümkündür. Sahibsiz heyvanlara göstərdiyiniz qayğı üçün təşəkkür edirik. Qabın içərisinə yem tökülür və heyvanlar artıq onu yeməyə başlayırlar. Lakin bir məsələ var ki, bəzən vətəndaşın cibində xırda pulu olmur. Bu zaman isə sadəcə plastik su qabı vasitəsi ilə bunu bura yerləşdirərək yenə yem əldə etmək mümkündür. Bu hissədə isə heyvanlar üçün sığınacaqlar quraşdırılıb. Həmin bu sığınacaqlara heyvanlar yerləşdirilərək dincələ bilərlər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Sahibsiz Heyvanların Bəslənmə Köşkü pilot layihəsi qayğıya ehtiyacı olan heyvanlara diqqət çəkmək məqsədi daşıyır. Köşklər ilkin mərhələdə Nazirliyin inzibati binasının qarşısında qurulub. Layihənin məqsədi ondan ibarətdir ki, həm insanlarda sahibsiz heyvanlara qarşı mərhəmət hissi oyatsın. Xüsusiyyəti də ondan ibarətdir ki, günəş panelləri ilə təchiz olunub, bu da öz növbəsində enerjiyə qənaət eləyir. Pilot layihə heyvansevərlərin də ürəyincədir. Onlar da bu layihə vasitəsilə qayğıya ehtiyacı olan sahibsiz heyvanlara mərhəmətlərini əsirgəməyəcək. Bu aparatları gördüm, özüm də istədim bu heyvanlara dəstək olum, bu plastik su aldım və bu plastik su qabını bura atmaqla istəyirəm mən də heyvanlara dəstək olum. Heyvanlar da canlıdırlar. Onların da yaşama hüququ var. Bu bir gözəl təşəbbüsdür və başqa yerlərdə də olsa çox şad olardı. Yeri gəlmişkən, qısa zamanda sahibsiz heyvanların bəslənmə köşkləri paytaxtın müxtəlif ərazilərində qoyulacaq. Ruhiyyə Balakişiyeva, Əli Ələkbərov, Mələyin Qılablı, ATV Xəbər.